Salam əziz dostlar və dəyərli izləyicilər. Sizlər üçün çox maraqlı bir resurs təqdim edirəm. Bu resurs bir neçə paylaşmışam bu resursu, amma ki düşünürəm ki bu resurs həqiqətən də çox maraqlıdır və bütün müəllimlər, tələbələr üçün bəyənəcək bir resursdur. Çünki içərisində hər leveldə, fərqli levellarda elmi, sadə, orta mövzularda bütün səviyyələri əhatə etmiş tekstlər tapa bilərsiniz, onlara söz ehtiyatlarını və həmçinin də necə deyərlər, onların dinləmə formatlarını, yəni audio formatlarını da tapa bilərsiniz. Sayt tamamilə pulsuzdur, sizdən heç bir ödəniş demələr tələb eləmir. Həmçinin də bunun yaxşı bir tərəfi də var. Müxtəlif mövzuları da əhatə edən tekstlər var. Yəni bir mövzuda əhatə eləmir, fərqli 150-200 dənə mövzuda sizə tekstlər verir. Məsələn, müəllimlər bunu dərslərində tələbələr də özləri üçün necə deyim, çalışa bilərlər. Həmçində orada müxtəlif sürətlərdə sizə təqdim edir dinləmə formatını. Belə saytlar çoxdur, bunları çox paylaşmışam, amma bunu paylaşmada məqsədim odur ki, həqiqətən də müəllim və tələbələrin köməyinə çata biləcək bir veb sayt olduğuna görə də bölüşürəm. Çox sağ olun.